Putin bəs hara getsin? Getməyə çox yer qalmayıb axın. Əlbəttə ki, Rusiya hakimiyyəti hal-hazırda çox ciddi bir beynəlxalq belə deyək, embargo altındadır, təcrid altındadır. Artıq Rusiya rəhbərinin həqiqətən də getməyə çox yer qalmayıb. Hara gedə bilir? MDB-də də hətta hər yerə gedə bilmir. Gürcüstana gedə bilməz, Moldaviyaya gedə bilməz, indi artıq Ermənistana da gedə bilməz, Ukrayna ilə savaşdadır. Baltikyan Respublikaları onun ən ciddi abonentləridir. Bizim Orta Asiyadakı qardaşlarımız üst tuta biləcəyi yer, bir də Azərbaycan. MDB məkanında, keçmiş Sovet məkanında biz qalmışıq, onun gedə biləcəyi və təbii ki, daha yaxın müttəfiq olan Belarusiya. Kənarda isə Çin, Şimali Koreya, Vietnam, indi məsələn Vietnamla elə bir ciddi əlaqələr yoxdur. Amma niyə getdi Vietnama? Çünki getmək imkanı varsa getmək lazımdır, belə düşündülər. Hə, bir neçə başqa ölkələr də var Rusiyaya yaxın, amma orada gedə bilmir təhlükəsizlik səbəbindən. Suriyaya necə geçsin? Suriyada heç Bəşər Əsəd özü bunkerdən çıxmır. Orada təhlükəsizlik problemi var. Bax ki, məsələn, yer gəlmişən İran da o baxımdan artıq Rusiya üçün təhlükəsiz bir yer deyil son hadisələrdən sonra. Afrikada bir neçə xırda dövlətlər var ki, Rusiya ilə yaxın münasibətlərdədir, amma orada gedə bilməz, onların heç birində təhlükəsizlik problemi yoxdur. Hətta BRICS ölkələrinə gedə bilmir. Cənubu Afrikaya, Braziliyaya, Hindistana belə gedə bilmir Putin. Yəni o Beynəlxalq Cinayət Məhkəməsinin yurisdiksiyasını qəbul eləmiş 120-dən artıq ölkə var. Beynəlxalq Cinayət Məhkəməsi də onu axtarışa verib. Və tək onu yox yer gəlmişən ətrafı ilə bir yerdə. Axtarışa verib. Deməli 120 ölkə belə çıxdı. Bir 20-30 ölkə var ki, onların çoxu, məsələn Afrika ölkələri, onlar heç bir təminat verə bilməz təhlükəsizliyi baxımından, ona görə ora gedə bilməz. Yəni, bəzi özünün nəzarətində olan ölkələr də var ki, onlarda da qarışıqdı vəziyyət. Məsələn, Venezuela necə keçdiyi, Suriya kimi də o da, orada da imkan yoxdur. Hə, uzaq başı bəlkə Latin Amerikasında Kubaya getmək olar, amma Kubanın da imici bütün dünyada bəlli. Beləliklə, əziz həmvətənlər, İlham Əliyevin Azərbaycana müttəfiq seçdiyi, Rusiyanın rəhbərliyi o qədər dünyada təcrid olunub ki, ümumiyyətlə, o beynəlxalq əlaqələri artıq simvolik bir, belə deyək, xarakter daşıyır. Hara imkan varsa gedib göstərmək istəyirlər ki, biz hələ də harasa gedə bilirik. Bax, bu vəziyyətdədir. Bütün normal, demokratik ölkələr artıq qapıları bağlayıblar. Heç kim Rusiya ilə nəinki müttəfiq olmağa çalışmırlar, heç ondan, belə deyək, gediş-gəliş eləmək istəmirlər artıq. Görürsünüzmü, Azərbaycan hakimiyyəti hansı bir rejimi bizə müttəfiq seçib? Hə, burada nə danışacaqlar? Müzakirə eləməli çox məsələlər var, əlbəttə ki. Çünki hal-hazırda dünya siyasətində bu qəbul edilməlidir ki, Putindən İlham Əliyev həqiqi müttəfiqdirlər. Yəni, bu onların müttəfiqliyi, mən demirəm Rusiya və Azərbaycan, bu iki şəxsin müttəfiqliyi gerçək müttəfiqliyidir. Çünki onları ideoloji bir yanaşma birləşdirir. Məsələn, onlar ikisi də həqiqi, səmimi həmfikirdilər ki, demokratiya Cənubi Qafqaza gəlməməlidir. Məsələn, bu məsələdə necə bir həmfikirdilər? Onlar ikisi də həmfikirdilər ki, bu demokratik ölkələr ümumiyyətlə mümkün olsa onlar zəiflədilməlidir və onlardan ancaq pislik gözləyə bilərlər onlar, belə düşünürlər. Avtoritarlar klubu məğlub olmamalıdır. Biz necəsə çalışıb bir-birimizə kömək eləyib, qoymamalıyıq ki, biz məğlub olaq. Yəni, həmfikirlərin görüşü olacaq. Masada bütün məsələlər olacaq. Əlbəttə ki, ilk növbədə iqtisadi baxımdan indi Rusiya çox sıxılmış bir vəziyyətdədir. Azərbaycandan daha nə qopara bilər, onu düşünəcək. Azərbaycanla ticarət artıb, Azərbaycan dolayı yollarla onun deməli, həm neft satışına, həm qaz satışına da kömək eləyir, avtomobil satışını təşkil eləyir, buradan bir yolla, beynəlxalq mediada çoxdur belə məlumatlar. Başqa məsələlərlə bağlı ticarəti artırır. Amma görünür ki, Rusiya bu bəhs eləmir. Rusiya çox sıxışı baxır. İndi iqtisadi baxımdan Azərbaycandan necə faydalanmaq bir məqsəd olacaq. Məqsədin bax, bəlkə də birincisi bu olacaq. Çünki indi Putin görür ki, Azərbaycanın özünün də yaxşı deyil vəziyyəti. Hələ günü bugün Rusiyada, məsələn, ümumi daxili məhsulda, orta aylıq əmək haqqı da, o minimum sosial ödənişlər də Azərbaycandan lap aşağısı bir 50% artırdı. Yəni onlar bizdən hələ bu savaşın içində də yaxşı yaşayırlar. Amma onlar onu da görürlər ki, nə olsun ki, xalq kasıbdır. Amma məsələn, İlham Əliyev Dubai kimi bir zənginliklər diyarında Birləşmiş Ərəb Əmirliyinə 100 milyon dollarlıq təhsilə pul ayıra bilir. Deməli, pulu var da Azərbaycanın. Kongoda neft ayırma zavodu tikdirir. Orada kənd təsərrüfatını ayağa qaldırmaq kimi bir fikrə düşür.
qoşulmayanlar hərəkatına kömək eləyir. Adaların, Fransa ərazisi olan adalardakı gənclərin təhsil xərclərini ödəyir. Deməli, var da burada hələ pul. Xalqın yoxdur. Amma kənara xərcləməyə pul var. Ona görə də deməli, bir məqsəd Azərbaycandan maddi baxımdan, iqtisadi baxımdan daha nələr əldə eləmək mövzusu olacaq. İkinci məsələ, əlbəttə ki, şimal-cənub marşrutu ilə bağlı söhbətlər olacaq. Rusiya üçün bu çox önəmlidir. Rusiya gör ki, ətrafında sanksiya həlqəsi çox daralır. Bütün imkanlar əlindən alınır. İkincili sanksiyalar da gəlir və ona görə də deməli o şimal-cənub dəhlizində çox maraqlıdır. O da Azərbaycandan keçir, İrandan keçir və son vaxtlarda indi əsaslı, əsassız, amma dünya mediasında belə çoxlu fikirlər səslənir ki, Azərbaycanla İranın arasında yenidən mübahisələrə səbəb olan hadisələr var. Bizim Azərbaycan hakimiyyətinin İsraillə müttəfiqliyi səbəbindən bəzi yeni gərginliklər var. Rusiya hakimiyyəti üçün bu həyatı məsələdir ki, Azərbaycan, İran normal qonşuluq əlaqələrini saxlasınlar ki, o şimal-cənub marşrutu işləyə bilsin. Çünki onu o blokadadan çıxardan əsas xətlərdən biri budur. Və eyni zamanda İrandan, İranın özü ilə böyük ticarət dövriyyəsini həyata keçirmək üçün də əsas marşrutdur bu. Ona görə də məsələn istiqamətlərdən biri bu olacaq ki, necə məsləhətləşib Azərbaycan-İran münasibətlərinin belə deyək, əndazəsini aşmasına imkan verməmək. Əslində, Şoygu da bu məsələləri Tehranda danışırdı. Necə eləsinlər ki, şimal-cənub marşrutu işləsin? Necə eləsinlər ki, Azərbaycan-Ermənistan sülh danışıqları yenə döyübansın? Necə eləsinlər ki, Avropa İttifaqı, ABŞ, Cənubi Qafqazda demokratikləşmə layihələrini dəstəkləyə bilməsin? Necə eləsinlər ki, Gürcüstanda indi qərbə qarşı mövqe qoyan hakimiyyət öz ömrünü uzada bilsin? Baxın, çox da onların problemləri. Oturub baş sındıracaqlar. Bütün dünyada o avtoritar rejimləri necə ayaqda saxlayaq? Necə eləyək ki, Belarusa biraz kömək eləyək ki, daha uzun müddət iqtidarda qala bilsin? Axı, indi Belarusun da qulağı nəsə çalıb Lukashenkonun. Başlayıb indi yeni qanun qəbulləri, eks-prezidentə təhlükəsizlik təminatının verilməsi ilə bağlı. Siyasi məhbusların da bir hissəsini, xəstələrini azad eləyib. Ona da çox bel bağlaya bilmir Putin. Vəziyyəti çox pis olsa, başqa qərarlar da verə bilər. Deməli, onda nətərsə ayaqda saxlamaq lazımdır. Necə eləsinlər ki, Venezuelanı ayaqda saxlasınlar? Axı, orada Maduranın da vəziyyəti pisdir. O barədə düşünəcəklər. Necə eləsinlər ki, Orta Asiyaya, Avropa İttifaqı, ABŞ, Türkiyə orada müəyyən bir demokratikləşmə, institutlaşma gətirə bilməsin? Necə eləsinlər bütün bunların hamısını? Və eyni zamanda Rusiya çalışır ki, bir halda ki, Azərbaycanla çox yaxınlaşıblar son illərdə, Azərbaycanda əsas söz sahibi olsun. Bilirsiniz, burada rəqabət gedir də. Azərbaycanda ən çox kimin sözü eşidilir? Bir ara Türkiyə idi bu. İndi artıq Türkiyənin bu mövqeyi sarsılmağa başlayır və Rusiya bunu başa düşür və yəqin ki, o birincilik uğrunda mübarizə aparır ki, tam olaraq o birincilikdən sıxışdırıb Türkiyəni çıxarsın. Başqa rəqib də yaranıb amma. Aydındır ki, indi Azərbaycan hakimiyyəti Qərbə qarşıdır, Avropa İttifaqı, ABŞ-a qarşıdır. Amma Çinlə strateji tərəfdaşlıq eləyir və hətta hərbi əməkdaşlıq başlayıblar Çinlə. Türkiyə ilə müəyyən gərginlik olsa da, amma biz Türkiyə ilə çox içəyik. Bizim inteqrasiyamız çox dərindir. Yəni, Türkiyənin buradakı rolunu sarsıtmaq, yıpratmaq belə asan məsələ deyil. Bir-iki məsələ ilə, küsüşməklə olan məsələ deyil. Rusiya da bunu bilir. İndi Rusiyanın hədəfində var ki, Azərbaycan üçün Çindən də, Türkiyədən də önəmli dövlət olsun. Məhz Rusiyaya söykənsin Azərbaycan hakimiyyəti. İndi də özünün mövqeyi yaxşı deyil. Ona görə onu möhkəmləndirməyə çalışır. Və məhz bu avtoritarlar klubunu diri saxlamaq, ayaqda saxlamaq, uzun ömürlü eləmək, düşünmək ki, Afrikada necə eləmək olar, orada haradan hansı bir, deməli, bir diktatura rejimi var, onu necə dəstəkləyək. Onların hamısı barədə məsləhətləşmələr olacaq. Bir daha vurğulayıram ki, regionla bağlı əlbəttə ki, Rusiyanın ciddi planları var ki, bura demokratikləşmə gəlməsi mümkün qədər onun qabağı alınsın və iqtisadi baxımdan da Rusiya üçün önəmli olan şimal-cənub dəhlizi də işləsin. Bax, bu məsələlərin hamısı gündəmdə olacaq.